hazırda Yaxın Şərqdə baş verən ə, müharibə fonunda bilirsiniz ki, Rusiya-Ukrayna müharibəsi də artıq 2 ilə yaxındı ki, davam edir. Elə Rusiya Ukrayna ilə müharibəni 3 gün ərzində qazanacağını vəd etsə də, təəssürat olsun ki, hələ də müharibə davam edir. Görünən odur ki, yanlış hesablamaların üzərindən Şimali Atlantik Alyansına daxil olan 31 ölkə Ukraynaya yardım əlini uzadaraq cəsarətləndirirdi. İndi isə həmin yardımlar azalıb. Bu dəstəyin azalmasının səbəbləri azaldığı zamanda Ukraynanın Taleyi nece olacak bu barada? Sujetimiz var izleyin. Ukrayna Rusiyaya qarşı xüsusi əməliyyatların aparılmasında ilkin ehtiyac olaraq nə istəmişdilsə, Amerika Birləşmiş Ştatları və NATO müttəfiqləri hər birini təmin etdi. Amma onların gözləntiləri özünü doğrultmadı və müharibənin hazırki gedişatında da doğrultmur. Ekspertlər deyirlər ki, müharibə artıq soyuq xala keçib və bu baxımdan müttəfiqlər yardım əlini çəkməyə qərar veriblər. Ən çox yardım göstərən Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Böyük Britaniya olub. Ümumilikdə 10 milyard civarında yardım edilib ki, edilən yardım dayandığı təqdirdə Rusiya yenidən irəliləməyə başlayır. Nəticədir ki, nolur Rusiya qarşı tərəf bu silahlanmanı sıradan çıxarır, sıradan çıxarır. O demək ki, yeri yeridən doldurulmalıdır və bu sürünən müharibə fonunda ə, artıq Qərb, Amerika Birləşmiş Ştatları anlayırlar ki, bu ə, uzun vadədə bu proses davam etmiş olsa, təbii ki, bu resurslar ə, bir yerdə azalır, tükənir. Ona görə də ə, Avrup ittifaqından gələn e, siqnallar həm Amerikadan e, artıq müharibənin dayandırılması yönündə, xüsusən də hər hansı bir iki ölkənin razılaşa biləcəyi bir təmas vəziyyətində e, atəşkəs vəziyyətinə keçmək, danışıqlarə keçmək təklif olunur ki, yəni bu davamlılıqçılardır. Yəni biri var ki, e, vəsaitlər Ukraynaa dəstəklənir və Ukrayna özünün hərbi hədəfinə, strateji hədəfinə nail olur. Bu görüşlə ki, E, bu nail olunsaydan azından bir 2 il ilə çatan bir zamanda bu hələ e, baş vermir. Müharibənin gedişatında bir gün Rusiya qarşı tərəfin dayaq məntəqələrini və müdafiə rayonlarını batalyon səviyyəsində nəzarətə götürür, digər həftə isə Ukrayna. Son vaxtlar Kiyev qərbdən aldığı dəstəyi də ciddi problemlər yaşayır. Siyasi şərhçi Nazim Cəfərsoy bu problemlərin dərinləşərək artacağını düşünür. Avropa iqtisadiyyatı ciddi bir geriləmə sürəcinə girib, prosesinə girib mübdəi əvvəlki kimi geniş yardımlar vermə imkanı məhdudlaşıb. Bu birincisi. İkincisi önümüzdəki dövrdə Avropada başda Almaniya üzrə seçkilər var və bu seçkilərdə hakim təbəqələrin ə, ə, ciddi problemlərlə qarşılaşacağı gözlənilir. Bu mənada ə, Almaniya başlanmalıdıram. Bu ölkələr çalışacaqlar ki, münasibətləri e, yumşaq dursunlar. Bu ikinci iki motiv daxili siyasətdəki iqtisadi vəziyyət və əşəkçilərin ya yaxınlaşması. Almaniyə və Macaristan məsələyə müxtəlif aspektlərdən yanaşmağa çalışır. Macaristan xarici işlər və ticarət naziri Peter Siarto bildirib ki, ölkəsi Moskva ilə Kiyev arasında danışıqlara ev sahibliyi etməyə hazırdır. Amma gedişat onu deməyə əsas verir ki, dəstəklərin və yardımların azalması fonunda Ukrayna yenə də sülhə getmək niyyətində deyil. Bundan sonraki vəziyyətdə Ukrayna öz iqtisadiyyatı güclə mübarizəni davam etdirməli idi. Bəs Ukraynanın maliyyə vəziyyəti Rusiya ilə mübariziyə kömək edəcəkmi? İqtisadçı Əmin Qəribli düşünür ki, Ukraynanın özünün maliyyə resurslarının xərclənməsində də problemlər var və bu resurslar heç də şəffaf xərclənmir. Ukrayna yetərli maliyyə resursları yoxdur. Ən əsas ə, hərbi məsələləri əsasən məs Şərq bölgəsində idi. Ə, belə böyük ə, baxsaq sənaye məsələləri, sənaye klasterləri məs Şərq bölgəsinin bölgəsində idi. İndi o, o ərazilər zəbt olunub. Durum olduqça pisdir. İşte bildiyimiz ki, milyonlarla insan köçüb ə ya köçkünlər ya qərb hissədədir ya da ki digər ölkələrdə. Sə biriram ki Ukrayna tək bacarmaz, Rusiyayla bacarmaz. Onun vəziyyəti kəs demək ki dərhal pisləşə bilər. Ukraynanın bugünkü vəziyyəti, iqtisadi vəziyyəti bu müharibəni maliyyələndirməyə yetərli deyil, çox mümkün görünmür. Çünki iki baxımdan mümkün görünmür. Bir Ukraynada 2 ildir müharibə gedir. Ukraynanın bütün iqtisadi alt strukturları filan ciddi şəkildə zərərə uğrayıb. Çoxsu rus hərbi hujumlarının hədəfinə çevrilib. Üstəlik bir başqa motiv ondan qaynaqlanır ki, Ukraynanın üçlü kütləsinin əhəmiyyətli bir hissəsi ölkədən çıxıb qaçmaq zorunda qalıb. Başda polşalı, almanlara, Avropa ölkələrinə yerləşməyə məcbur olub. Bu da iqtisadiyyata ciddi zərbə vuracaq motivlərdən biridir. Üçüncüsü burda bəlkə əlavə etdim nəsilə gərəkən üçüncü motiv Ukrayna hələ də Rusiyaya Rusiyadakı Rusiya iqtisadi münasibətlərə bağlıdır. Yəni xüsusən enerji baxımından ekspertlərin fikrincə artıq müharibənin alovu müəyyən qədər sönüb və ayrı-ayrı yerlərdə münakaşə formasında özünü göstərir. Bu baxımdan Ukrayna bir müddət tək mübarizə apara bilər, amma iqtisadi yardım davam etməzsə Kiyevin reallığı qəbul edəcək formada danışıqlar masasına oturmaqdan başqa çarayı qalmayacaq. Hazırkı vəziyyətdə iki ölkə arasında sadəcə atəşkəs elan ola bilər. Analitiklər deyirlər ki, Qərb və digər ölkələr Ukraynadan yardımı tam kəsməyəcək və bu münakaşənin tamamilə dayanmasına icazə verməyəcək. Çünki bu qarşıdurmanın uzanmasında bir şəhər maraqlı olan tərəflər var Bəli, dəyərli izləyicilərimiz, Rusiya-Ukrayna cəbhəsində nələr baş verir? Bununla bağlı sujetimizi izlədik və yaxın şərqdə baş verən proseslər fonunda əlbəttə ki, Ukrayna cəbhəsinə yardımların da azalacağına dair narahatlıqlar var ki, düzdür, hazırda Qərb bunu inkar edir, amma növbəti mərhələdə Ukraynanın da masaya oturula biləcəyinə dair ilkin ehtimallar üzərindən bəzi fikirlər yürdürülür və az öncə sujetdə də bu məsellərə toxunduq. İndi isə